Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəmzadə və verilişimizin bugünkü qonağı Səfir İsfəndiyar Vahabzadədir. İsfəndiyar bəy ilə ölkə gündəmini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş butonunu basın. Səndir bəy, xoş gəlmişsiniz. Çox sağ olun, xoş gününüz olsun. Bugünlərdə ən qızğın mövzulardan biri Yevgeni Primakovun yubileyinin Bakı Slavyan Universitetində keçirilməsidir və ən acınacaqlı məsələ odur ki, bunun dövlət strukturları buna heç cür münasibət bildirmir və hətta bunun qarşısını almağa belə cəhd göstərmir. Bütün belə deyim, ittihamlar gedir ki, bunu Rusiya səfirliyi təşkil edib və rektor öz belə deyək, günahını çəkir kənara. Buna münasibətiniz? Buna münasibətim odur ki, əvvəla dediniz ki, dövlət strukturları buna münasibət bildirmirlər, bildirməyəsidirlər də. Bundan başlayaq. İkincisi, Nurlananın günahı nə qədər ilə çox adamların günahı var. Onun növbə çatasıdır. Birinci günah bundadır ki, bizim Xarici İşlər Nazirliyi bunu bilirdi. Heç ola bilməz ki, bunu biliməsin. Mən bunu deyirəm bir keçmiş səfir kimi. Çünki bu tədbiri keçirməmişdən öncə bunlar bir məktub yazırlar ki, ümumiyyətlə, hər hansı bir səfirin birbaşa borcudur, vəzifəsi, protokoldur bu. Bir tədbiri keçirəndə yazırlar Xarici İşlər Nazirliyinə ki, mən filan tədbiri keçirirəm. Onda iki sual çıxır meydana ki, ya bunlar Azərbaycan Xarici İşlər Nazirliyi məktub ünvanlandırmayıblar? Yəni saymayıblar, saymırıq sizi. Bizim quberniyamızsınız siz. Və yaxud da ki, göndəriblərsə də, bizim Xarici İşlər Naziri buna əhəmiyyət verməyib. İkincisi, Nurlana Xarici İşlər Nazirinə yaza bilməzdi. O görünür yazıb Təhsil Nazirliyinə. Əgər belə qayda qanunu bilirsə, o zaman Təhsil Nazirliyi də buna öz münasibətini bildirməliydi və yaxud da bunu göndərməkdir məktubu Prezident Administrasiyasına. Görünür mərhələ-mərhələ bu yazıb, bura göndərib, o da göndərib administrasiya, buna əhəmiyyət verməyiblər. Ya bunlar Primakovun kim olmağını bilmirlər, ya bilirlər, əhəmiyyət vermirlər və yaxud da ki, bunlarda saydığım kimi heç birində milli qan yoxdur və 20 yanvar, 90-cı il 20 yanvarda birbaşa əli olan Primakovu ki, belə-belə qiymətləndirirlər və bu adamların heç birini 20 yanvarda həlak olan şəhidlərin ruhu incitmir. Deməli, indiyə kimi şəhidlər haqqında verilən bütün verilişlər, hamısı, yəni dövlət tərəfindən hamısı süniyidir. Mən əvvəldən bildim ki, süniyidir bunların hər bir hərəkəti. Deməli, süniyidir bu, qondarmadır. Gözdən pərdə asmaqdır. Mən belə başa düşürəm. Və dövlət strukturlar buna münasibət bildirməyəsidirlər. İsfəndiyar bəy, tez-tez belə gündəmdə belə məsələlər olur ki, deyirlər ki, Qarabağın geri alınmamasının səbəbi Rusiya ordusunun Azərbaycandan çıxarılmasıdır. Müxtəlif bəyanatlar olur. Onda bu məsələnin də onun üzərinə gəlsək, belə nəticəyə gəlmək olarmı? Rusiya istədiyi vaxt, istədiyi tədbiri Azərbaycanla hesablaşmadan burada keçirə bilər. Mən də bir sualı sualla cavab verə bilərəm sizə. İndiyə kim belə olmuyor, nə istəyirdin, onu da eləyir Rusiya burada. Nə istəyirsə, onu da eləyir. Biz hesabat veririk ki, bizdə hər şey yaxşıdır, gözəldir, inkişaf edirik. O da laqeydcəsində baxır bizə, Putin yəni. Oradan Ermənistanı silahlandırır. Bizə deyirik ki, bizim güya ki, Qarabağın alınmasının açarı Rusiyadadır. Mən buna inanmıram. Nəyə görə Rusiyada olmalıdır? Mən məgər dövlət deyiləm, millət deyiləm. Qarabağın açarı mənim özümdədir, əskərlərimdədir, məndədir. Mən bir də buradan demişdim Zakir Həsənova ki, müraciət eləmişdim, müharibə başlanacağı təqdirdə hərə bir can borcludur. Mənə lazımdır göndərmə çağırış. Ertəsi günü mənim kandidaturam qarşısındayım. Özümüzdədir. Özümüz eləməliyik. Heç kim gəlib bizim yerimizə döyüşməyəsidir. Biz döyüşməliyik. Əgər döyüşə biliriksə, torpağa alasıyıq. Döyüşə bilmiriksə, bu biyabırçılığı üstümüzdən atmaqdan ötürü döyüşməliyik. Axırıncı adamımız qalana qədər döyüşməliyik. Rusiyanın əlində deyil. O bizə özümüzə bir növ təlqin etmiş. Bəhanədir. Bilirsiniz, adamlar ki deyir ki, Rusiyadadır, nə bilim nədədir. O pullar ki xərclənib boş-boş mənasız şeylərə
mənasız, bilirsiniz, heç kimə lazım olmayan. Bu bizim inkişafımız demək deyil. Mən o zaman inkişaf deyirəm ki, heç olmaya bir kəndə alım deyirəm, inkişaf eləmişəm mən. İnkişaf budur. Səbəndir bəy, millət vəkillərimiz tez-tez gündəmi qarışdıran çıxışlarla gündəmə gəlirlər. Belə deyim, bugünlərdə Araz Əlizadə həmşəki kimi türkçülüyə qarşı, belə deyərdim, ittihamlarla irəli gəldi və belə bir fikir səsləndirdi ki, türklər Asiyadan gəlmə, Sarı İrqa, Azərbaycanlar isə Hind-Avropa İrqinə məxsusdur və Osmanlı ordusu muzlu ordu olub və pul olmasa heç bir döyüşə girməzdi. Onun bu fikrinə münasibətiniz? Mən ona baxdım, Araz Əlizadəni mən tanıyıram 59-cu ildən. Və 59-cu ildən bu yerə, bu adama qarşı məndə heç zaman simpatiya olmayıb. Bugünə qədər, uzun bir müddətdir. Araz Əlizadə deyib ki, biz türk deyilik. Onu düz deyir Araz Əlizadə, o türk deyil. Hansı milləti mənsudur, mən bilmirəm. Özü bilir, bilmir deyə bilmirəm, o türk deyil. Və bu, böyük xoşbəxtlikdir ki, o türk deyil, o bizdən deyil. Bu, böyük xoşbəxtlikdir. Mən belə başa düşürəm. Mən özümü xoşbəxt sayıram ki, mən türkəm. Və əgər bilsəydim ki, bir ikimiz eyni milləti mənsubuq, o da türkdür, mən özüm bədbəxt adam sayardım. Və nə xoşbəxtəm ki, o türk deyil. Məncə bunu deyə bilərəm. O ki, qaldı Nuru Paşanın muzlu döyüşməsinə, güya ki, pulundan, mən biləm, pulu arzın yanında sayıblar. Mən belə bilmirəm. O bizim himnimizə də tez-tez əl uzadır və bugünlərdə yenidən gündəmə gətirib. Bir şair övladı kimi, ümumiyyətlə bu proseslərdən hali olan adam kimi və ümumiyyətlə bir türkçülük uğrunda daim mübarizə aparan biri kimi. Onun bu himnlə bağlı dediyi fikirlərə münasibətiniz? Mən onda məcburam əvvələ qayıdım. Biz bir yerdə yaşamışıq, yəni bir həyətdən, yazıçılar binasında. Bizim yazıçılar binamızda hamı gedirdi, musiqi təhsil alırdı. Bir Arazdan başqa. Mən də musiqi təhsil almışam. Bizim bütün necə deyirlər, bizim binamız o zaman bir dəbi idi, nə idi deyə ki, 63-cü ildə mən də getmişim musiqi məktəbinə. Hamımız getmişim musiqi məktəbinə. Biz musiqi məktəbinə gedəndə Araz həyətdə tək başına topu divara vururdu. Bilirsiniz nəyə görə tək başına? Heç kim bundan dostluq eləmək istəmirdi. Onu deyə bilərəm. O musiqi təhsili yoxdur və nəyə görə bu himin barəsində bu sözü deyir. Əvvələ himin barəsində oradan deyə bilər ki, yəni az çox musiqi təhsil olsun. Mən öz himnimizdən razıyam və fəxrimiz himnimizdən. Bugün himni deyən, sabah bayrağı deyərsə, sabah bayrağı deyən deyək ki, adımızı dəyişək, fars eləyək. Yəqin bunu çox çalışır ki, fars adını üzərimizə götürməyə. Araz ola bilər, fars da ola bilər, neysə ola bilər, amma ki, Azərbaycanlı himnimizə əl atmağın ixtiyarı yoxdur. Ümumiyyətlə, heç kimin ixtiyarı yoxdur. Demə, buna rəvac verən, dil verən verir ki, sən dur bunu demə. Mən ancaq bunu deyə bilərəm. Bayram məsələsinə toxundunuz. Bu sualı sizə verməyə bilmərəm. Bugünlərdə 20-ci sahə ərazisində Fəhlə Parkı deyilən bir park var. Oranın rekonstruksiya işləri getdi və orada neftçi abidəsinin üstündə Ermənistan bayraqlarının rəngləri çəkilmişdi və mediada bu kiçik də olsa kampaniya gedəndən sonra bayrağı rəngləyib Azərbaycan bayrağı rəngini boyadılar. Bu sətiraltı mesajlar sizcə kimin marağındadır bu nedir? Bilirsiniz, biz bayraq meydanı var idi bizdə. Daha bütün dünya top atmışdıq ki, nə bilim, Guinness-in rekord kitabı, nə bilim, filan. Sonra da neyiniyək bu uçulandan sonra? Hə, sən demə, burada bir nəfə erməni işləyirmiş. Çox gülməlidir və faciəvi bir vəziyyət deyik biz. Bu bədbəxtçilikdir ki, biz iş adam götürəndə, mən ömrü boyu 20-25 rəhbər işləmişəm. Bunun da yazılır tərcümə hal avtobioqrafiyasın. Bu işdən çıxandan sonra baxırlar ki, bu erməni olub, yoxsa işə qəbulluğunda baxırlar ki, bu erməni olub. O nə idi? Bu bayraq, bundan hündür bayraq yoxdur, bu belə gəldi, filan şey belə getdi. Bu həmişə dəfələrlə belə şey olub. Erməni bayrağına mən bir çox yerdə rast gəlmişim. Hətta bir çanta görmüşdüm, üstündə üç rəngli gedirdi, nə bilim nə gedirdi, üç rəng vurdu bunları. Mən bir dəfə açmışam bayrağını, bir rəmzi mənasını ki, qırmızı rəng, göy rəng, narıncı rəng. Bu
Sətiraltı mesaj deməzdim, açıq aydın artıq mesajlardır bu, sətiraltı mesajdır. Amma siz dediniz, yerə baxmamışam elə mən, gedib baxaram. Bugünlərdə ən çox sosial şəbəkədə danışılan ermənilərin Azərbaycana gəlib video çəkməsi və Azərbaycan xalqını təhqir etməsi idi. Sosial şəbəkədə bu geniş yayılsa da, istər Primakov məsələsində olduğu kimi, burada da dövlət tərəfindən heç bir reaksiya olunmadı və deyərdim ki, Sərhəd xidməti və dövlət təhlükəsiz xidmətinin birbaşa borcu idi bunu etmək, onlar da etmədilər bunu. Buna siz münasibət, ümumiyyətlə belə bir versiyalar da var ki, onlar Gürcüstan və ya Rusiya vətəndaşlarıdır. Bu barədə məlumatım yoxdur, mən nə məlumatım varsa onu deyə bilərəm, amma onu deyirəm ki, bir yoldaş yanıma gəlmişdi, dedi ki, bəs institutda oxuduğu bir erməni dostunu küçədə görmüşdü burada, sonra bunu gördü, qaçdı bunun yanından. Yəni, ermənilərin bura gəlib gətməsi birinci dəfə deyil. Belə hadisələr çox olub. Bu da çoxlar da deyir ki, biz ermənilərlə artıq barışığa gəlməliyik, dil tapmalıyıq. Yox, mən ancaq öz fikrimi deyə bilərəm, mən sizin fikrindən yayınırım deyəsəm, bunu mən bilmirəm, amma onu deyə bilərəm ki, çox böyük ciddi cəhdlə barışıq, sülh gedir, danışığı gedir. Mən yox, mən müharibənin tərəfdarıyım. Bilirsiniz, insanda kin böyük şeydir. Mən kinin tərəfdarıyım, kin olmalıdır insanda. Kin olmasa mən inkişaf eləyə bilmərəm. Kin olmalıdır ki, mən bilim ki, mən qalxmalıyım və intiqam almalıyım kimdənsə. Kin olmasa, mən barışıq eləsəm, mən inkişaf eləyə bilmərəm. Çox məsələn adamlar olub ki, məsələn, mən kinim olub, sonra məqam çatıb, məsələn, bundan mən hayfımı almışam. Mən yenə deyirəm ki, kinin tərəfdarıyım mən. Biz ermənilərdən, əgər qeyriyyətimiz varsa az çox, biz intiqamımızı almalıyıq. İntiqam almalıyıq ermənilərdən. Təşəkkür edirəm İsfəndiyyə bəy. Buyurun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Səfir İsfəndiyyər Vəhabzadə idi. Sağ olun, salamat qalın.